Azad edilən torpaqlarda Füzulidən sonra ikinci beynəlxalq hava limanı olan Zəngilan beynəlxalq hava limanının bu il istifadəyə verilməsi nəzərdə tutulur. İlin birinci rübünün yekunlarına həsr olan müşavirədə bu barədə məlumat verən Prezident İlham Əliyev Laçın beynəlxalq hava limanının inşasının 2024-cü ilə planlaşdırıldığını qeyd edib. Nəqliyyat infrastrukturu ilə bağlı digər məsələlərə də toxunan dövlət başçısı Kəlbəcər və Laçın rayonlarında hərbi əhəmiyyətli yolların, Kəlbəcər-Laçın avtomobil yolu və təxminən 4 kilometrlik tunelin inşasını Xudafərindən Qubadlıya, oradan isə Laçına gedən magistral yolun, həmçinin Cəbrayıl-Hadrut yolunun inşasının davam etdiyini bildirib. Digər layihələrə gəldikdə bildirməliyəm ki, Ağalı kəndinin sakinləri bu il Ağalıda artıq yerləşəcəklər, orada yaşayacaqlar. Bu il Ağalı kəndinin açılışı olacaq. Bu birinci pilot layihədir. Füzulinin dövlət yararlı kəndinin yaradılması artıq bu il başlanacaq. Bu bir neçə kəndi birləşdirən layihədir. Ağalı kəndindən daha böyük yaşayış yeri olacaq. Və digər azad edilmiş rayonlarda kəndlərin yenidən qurulması layihələri hazırlanır və şəhərlərlə paralel olaraq kəndləri də biz bərpa edəcəyik.